Hətta inzibati xətalar məcəlləsində çox təəssüflər olsun ki, bu istiqamətdə də hörmətli vəkillərimiz də yəqin təsdiq edərlər. Cərimələr nəzərdə tutulub, sahə mülkiyyətçilərin idarə etmə formasının seçilməsinin qarşısının alınmasına görə. Amma cərimələr nəzərdə tutulsa da o cərimə edən orqan, o cərimənin belə deyək də edilməsi üçün... Öncə müraciət eləməlidirlər ki... Hara müraciət etsinlər bilinmir də. Məsələ burasında ki, qanunvericiliyin tətbiqi istiqamətində ciddi problemlərimiz qalmaqdadır. İcra mexanizmi. Bununla bağlı birinci bu problemin kökünü araşdıranda ilk öncə nəzəriyyəyə diqqət yetirək ki, bu hüquq mədəniyyətinin formalaşdırılması məsələsi var ki, insanlarımızı qanun ruhunda tərbiyələndirmək lazımdır ki, hər vətəndaş, istər vətəndaş kontekstindən baxanda, istər mənzil tikinti kooperativi kontekstindən baxanda hər iki tərəfdən problemlərin olduğunu görürük. Misal üçün, mən işlədiyim tikinti şirkətlərindən belə bir nümunə gətirə bilərəm ki, bəzən idarə etmədə tikinti şirkətləri öz cibindən artıq xərclər qoymağa başlayır ki, ödənişlərə yığa bilmir. Birincisi, yığa bilməməyin səbəbi MTK-nı təhvil verməliydi, MMMC-yə vermirlər. Ancaq sonra da problemlər yaşayırlar və özləri cibindən məcbur olurlar ki, binada baş vermiş problemləri aradan qaldırsınlar. Amma ikinci bir məsələ odur ki, insanlarımızın soyuq yanaşması var orada. Misal üçün, mənim şəxsən praktikada gördüyüm bir məsələ onlandır ki, 50 nəfər mülkiyyətçidir, 2 nəfər ortaya düşüb ki, mən mənzil mülkiyyətçinin müştərik cəmiyyətini yaratmaq istəyirəm. O 48 nəfər deyir ki, pasiv yanaşı, deyir, mən belə yaxşıdır, özləri idarə edirlər, mən başımı yormaq istəmirəm belə məsələlə məşğul olmağa. Biganə qalırlar. Biganə qalırlar. Üstə gəl, bunu da deyim sizə, yaradılmış MMC-lərin yarısından çoxu hal-hazırda yaxşı işlək vəziyyətdə deyil. Bəli, praktikada göstərir ki, sahibkarlar... Praktikada göstərir, bəli. Nədən bu irəli gəlir? Vətəndaşlar ödənişləri bəzən görürsünüz ki, edəmək istəmirlər. Ümumiyyətlə deyirlər ki, heç pul ödəməməliyəm. Amma mənzil mülkiyyətçiləri müştərək cəmiyyətinlə MTK-nın ödənişlərində fərq var. Bəli, əlbəttə. Söhbət mənzil mülkiyyətçiləri müştərək cəmiyyətindən gedir. Ümumiyyətlə, vətəndaşlarımız pulu ödəmək istəməyən vətəndaşlarımız var ki, deyir, mənim evim təmirsizdir, mən heç üçünə verməyəcəm. Ya da sevdikləri izahat budur ki, mən orada yaşamıram. Mən orada yaşamıram, amma mənzil məcəlləsinin tələbi var ki, hər kəs onun sahib olduğu sahəyə uyğun mütənasib sürətdə xərcləri ödəməlidir. Başa düşülür, təmirsiz mənzildirsə, bunu da bəzən nəzərə alırlar ki, təmirsiz mənzillərdən daha az məbləğdə kommunal xərclər tələb olunsun. Ancaq bu mütləq sürətdə verilməlidir. İstər-istəməz 50 nəfərdən artıq 10 nəfəri verilməyəndə və o pul yığılmayanda istər-istəməz binada o baş vermiş qüsurlar hamısı tam aradan qaldırıla bilmir. Bəli, düzdür, mən razıyam. Buna görə də birincisi, biz hüquqi biliklərimizdən istifadə eləməliyik, dəvət eləməliyik, vətəndaşlar hamısı yığılmalıdır, mənzil mülkiyyətçiləri müştərək cəmiyyəti yaradılmalıdır. Mənim hələ təklifim ondan ibarət olar ki, bunu bilən mütəxəssis şirkətlər cəlb olunmalıdır. Çünki hər sakin bu sahənin mütəxəssisi deyil. Əlbəttə. Bu idarə etməni tam yaxşı bilir. Ümumiyyətlə, istisna deyərdik sakinlər. Bəli, bəli, ona görə burada şirkətlər cəlb olunmalıdır. Həmin şirkətlər həmin idarə etməni özləri yaxşı bildiklərinə görə həyata keçirməlidir. Yenə də istər o şirkətlər cəlb olunsa belə, problemlər bir də görsünüz aradan qalxmır. Bunun da səbəbi vətəndaşlar vaxtı-vaxtında ödənişləri eləmək istəmirlər, boyun qaçırırlar. Amma bu bilinməlidir ki, çox mərtəbəli yaşayış binasında ümumi əmlakdan istifadəyə görə kommunal xərclər ödənilməlidir. Bu bir mənalı, hətta biz bir verilişimizdə də bunu vurguladıq ki, mən misal üçün gələn suallardan görürəm ki, insanlar elə bilər ki, əgər mənim binamda problem varsa, ümumi sahədən söhbət gedir, buna icra hakimiyyəti qarışmalıdır, ya fövqadə hal qarışmalıdır. Bir mənalı olaraq bu mülkiyyətin bütün yaranan mübahisəli məsələləri ya da deyək ki, orada nəsə təmir olunmalıdırsa, orada ancaq sakinlərin üzərinə düşür öhdəli və hətta bu qəzalı şərait binada, qəzalı şəraitə görə kimsə xəsarət yetirilərsə, o öhdəlik yenə həmən sakinlərin üzərindədir. Onunla bağlı artıq qəzalı vəziyyətin yaranması ilə bağlı prosedur artıq mənzil məcəlləsinin 28-ci maddəsi ilə tənzimlənir. Və burada da prosedur çoxdur. Bu artıq digər artıq mövzuya biz keçid edirik bununla. O da böyük qlobal problemlərdir ki, hal-hazırda tikinti şirkətləri tərəfindən qəzalı vəziyyətdə olan evlərin alınması,
yerində hündür mərtəbə binanın tikilməsi, bu razılaşma müqavilələrinin bağlanması artıq bu da böyük problemlərə gəlib çıxardıb ki, bunun da səbəbi qəzalı vəziyyətdə olan mənzilləri bərpa etmək istəməmələridir. Bəli, yəni vətəndaşlar yəni qanunvericidə bu bir mənalı olaraq müəyyən hüquqi mədəniyyətə toxundu bayaq. Haqlıdır əslində, kifayət qədər haqlıdır. Çünki biz bir çox hallarda rast gəlirik ki, insan evinin içərisinə deyək ki, bir 150 kvadratlıq mənzili var. Sağlığına qismət, 150 min manat vəsait sərf edibdir təmirə. Amma ayda 15-20 manat, 30 manat ümumi idarə etməyə belə deyək, pul ayırmaqdan imtina edir. Bəli. Yəni, gələn sualların arasında o görürsən, mən razıyam. Amma buradan da bildirmək istəyirəm ki, müştərək cəmiyyətlərdə, misalı, gələn vətəndaşdan sual arasında deyir ki, biz müqavilə bağlamamışıq, o öhdəli üzərimizə qoya bilməzlər. Məhz müştərək cəmiyyətlə kooperativin arasında fərq odur ki, kooperativ əlbəttə ki, müqavilə bağlamalıdır, kommunal xidmətlərin göstərilməsinə dair, amma müştərək cəmiyyətdə heç bu da tələb olunmur. Yəni, onlar birbaşa öhdəli üzərində olur vətəndaş. Əslində, mən hesab edirəm ki, MTK təhvil verməsə belə ortada faktiki olaraq kommunalın xərclər olur, ümumi mülkiyyətdə olur. Bəli. Yəni, əmlakın xərcləri olur. Mən hesab edirəm ki, olmasa belə, düzdür, subyektiv hüquq məsələsi var ki, orada MTK-nın bunu tələb eləməyə subyektiv hüququ yoxdur. Bəli. Ancaq bu artıq vicdani yanaşma olur. Bəli, vicdani yanaşma. Həm də artıq binanın amortizasiya xərcləridir. Artıq bina bərbad vəziyyətə gətirilərindən sonra artıq onu düzəldilməsi daha böyük xərclər tələb eləyəcəkdir. Ciddi problem. Ona görə bəri başdan bu insanlar özləri heç hüquq müstəvisində deyil, insanlar bunu tələb eləməlidirlər. O öz binalarını özləri qorumalıdırlar. Və ilk növbədə mən hesab edirəm ki, qonşuluq hüququndan danışanda qonşular arasında ictimai qına olmalıdır bir növ və insana bir-birini özləri bu məsələdə qınamalıdırlar ki, niyə məsəl üçün qonşu bu məsələni icra eləmir, boyutdəli icra eləmir.